Skalyozla fizioterapiya sağlam duruşa aparan ən yaxşı yoldur. Onurğa əyriliyi, yəni skalyoz həm uşaqlarda, həm də böyüklərdə müxtəlif problemlər yaradır. O yalnız duruş problemi yaratmır. Vaxtında müdaxilə edilmədikdə ağrı, hərəkət məhdudiyyəti və həyat keyfiyyətinin azalmasına səbəb ola bilir. Bu cür halı aradan qaldırmaq üçün müalicə zamanı düzgün yanaşma seçmək çox vacibdir. Gəncə Fizioterapiya və Reabilitasiya Mərkəzində tətbiq olunan peşəkar fizioterapiya və müalicəvi masaj isə bu problemin qarşısını almaqda və irəliləməni rəngitməkdə mühüm rol oynayır. Fizioterapiya prosedurları zamanı düzgün seçilmiş proqramlar onurğa ətrafı əzəlləri gücləndirir, bədənin simmetriyasını bərpa etməyə kömək edir və duruşu nəzərə çarpacaq dərəcədə yaxşılaşdırır. Masaj əzələ gərginliyini azaldır, qan dövranını artırır, ağrıları yüngülləşdirir və bədəni müalicəyə hazır vəziyyətə gətirir. Mərkəzimizdə peşəkar mütəxəssis nəzarətində aparılan müalicə ağrıları azaldır, duruşu düzəldir, hərəkət azadlığını artırır, cərrahi müdaxilə riskini minimuma endirir. Sağlam onurğa, sağlam həyat deməkdir. Skalyozu nəzarət altına almaq və özünüzü daha rahat hiss etmək üçün Gəncə Fizioterapiya və Reabilitasiya Mərkəzi ən doğru seçimdir.